Salam dostlar, bu günləri GTA 5 oynayacağıq. Abunə olmağı və bəyənməyi unutmayın. Çünki kanalımız bərbad vəziyyətdədir. 47 abunəçimiz var. Demək olar ki, bərbadın da aşağısı demək olar. Çünki artıq kanalımız 2 həftədə açılıb, amma abunə sayımız çox gec irəliləyir, əlbəttə ki. Bəlkə ola bilsin videolarımızdan bəyənmirlər. Amma çalışacağım ki, getdikcə videolar daha profesyonel çekiliş olsun, ama desteğinizi əsirgəməyin ki biz de həvəsdən düşməyək. Başlayaq oyunumuza dostlar. Deməli biz maşınımıza minirik ve çıxırıq şəhərə. Görək şəhərdə bizləri bəlkə gedək Dənizqırağı parka gedək, bəlkə orada istirahat edək. Həyatdə eləyə bilmirik istirahatı. Bəlkə ola bilsin gedək orada istirahat edək dostlar. Çox sürüşür bu, çox. Üzr istəyirəm. Bəylər, üzr istəyirəm. Üzr istəyirəm bəylər. Əla. Bu da Dənizqıra. Demək olar ki, maşın çox sürüşür. Bəlkə də mən sürə bilmirəm dostlar. Çox bərbad sürürəm həqiqətən. Maşını düşüb dəyişmək istəyirəm. Bu maşından xoşum gəlmədi. Bu maşından xoşum. Alma skelet, bundan xoşum gəlir əlbəttə ki. Bu yaxşı. Getdik. Bunlar nəyə qaçırlar? Nə verirlər orada qalaqda? Belə elə getsin, mənə güllə atırsan. Mənə güllə atırsan. Oy, artıq mənim maskletim belə yandı. Vay. Sür. İşləmir masklet. Sür. Düşək maskletdən. Maskletimizi kimsə patlatdı. Oo, burada gör nə maşın var. Super. Getdik. Səsinə bax dostlar, həqiqətən gözəl səsinə. Hətta düzdür, bu maşını görməsə də oyunda bəlkə biraz həzz alaq. Super sənsən. Lara sənsən. Oy, burada maskiyet var. Burada maskiyet. Bu nədir? Oy, ne edirsən bala? Özvə gəl. Özvə gəl dostlar. Göydəyəm dostlar, neyse açmışam. Bərbad vəzifətdə, maskete minəmirəm. Niyə görə axı belə oldu? Aha düşür. Aha düş. Yer çəkimi var ya dostlar. Hop bala, yer çəkimi var. Oy, məni vurdun sən. Sən məni vurdun. Oy, özvə gəl. Ay bala, özvə gəl. Ay bala, bu nədir? Dostlar. Oy, ağır çəkim. Oy, bir dənə çıxart, bir dənə belə. Hələ. Hara gəl. Qaç, burada maşın var. Ooo, maskret, icazə ver mənim minim ona. Əşşənsən, yenə baxdı yuxarı dostlar. Dostlar, getdi də yuxarı qalxır, niyə görə? Göydə qaçıram dostlar, bu nədir? Göydə qaçıram. Yox, nəsə düzgün etmədim burada. World, bunları bağla. Düş aşağı, düş. Bala qəşən. Buraya ayağa yaxşı. Özü iş deyə bilmem. Ooo, maskleta var burada dostlar. Nədir bu? Səsini ona da götürür dostlar. Getdi. Yandan gedəm, yoldan gedmə. Gid bara. Bala. Qəşəksən. Qabanı qaldırma onlar görəsəm ona. Çünki bu oyunu Bas qaza. İtim, bas qaza. Süper dönmüş. Süper, gel. Bas qaza. Çıx. Oy. Həla qəşəng. Deməli, buradan qalxmalı yuxarı qalxmalı. Oo, bu kimdir? Salam. Ne deyirsən? Görüşək burada, yaxşı deyək ki sən. Bizim, axıran sütləm burada. Nədir, nə vurmaq istəyirsən?
Hadi vura bilərsiniz mi? Hop, böyle kaçtık ya. Bura, bura. Oy, oy, oy. Ay, artık düşürsün. Olmadı bu. Oh, uğumundan vurdum dostlar. Uğumundan vurdum dostlar. Kaç, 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 kaç. Polisler geldi. Polisler geldi, polisler geldi. Kaç, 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 kaç. Deşiğinden vur, deşiğinden vur. Deşiğine kaç, deşiğine kaç. Oh, el ala ala. Düşün. Buradan kaçırıq, buradan kaçırıq dostlar. Bura bize lazım değil. Buradan kaçırıq. Buradan kaçırıq. Haya gedirik. Buradan gedirik. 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 Bura. Bura haradır? Dəniz qırağı parkdır. Oy oy oy. Oy ye ye ye. Qəşən. Dəniz. Dəniz. Bura dənizdir. Dəniz. Dəniz. Qaçaq dənizə. Aha. Aha. Saxla. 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 Tam qız. Oo. Məni vurdun sən. Aa. Qaçmasanı. Boçu. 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 Sən hala qaçırsan. Yox. Başqa yerə gedirsə. Bura sərf edəmiş. Bura sərf edəmiş. Aa, bura haradır? Bura. Oo, samolyota minəcəyik dostlar. Burada samolyota minməyə gəlmişik. Aha. İcazə versələr burada samolyota minəcəyik. Oo, ye. Şey, qaç, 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 sən də qaç, sən də qaç. Əlasan. Oo, balaca bala. Hansına minək dostlar? Böyüyə minək, böyüyə minək görək nə olacaq. Buradan gedək, buradan gedək. Əla, əla, əla. Aha, necə minəcəyik burada? Burada adamlar da var. Onlar mənim samolyota minəyim. Onlar. Olar. Olar. Sigaret çekiyorsunuz burada. Olar burada sigaret çekmiyor. İcaza var burada sigaret çekmiyor. Size dinmemişim sigaret çekmiyor burada. Olmadı ki. Abi bu ne zemin ayı biz burada? Abi ne bileyim. Oy oy ne bileyim. Bunu hardan binirler? Hardan binirler buna? Hardan binirler? Hardan binecek buna? Hardan binecek buna? Göster görün. Teşerim patlatacağım dostlar. Ancak bu samolyotun teşeri hava olmuyor. Samolyotun teşerinde. Aradan tullanma. Belki buradan tullanmalı. Oo ye. Düşünürük. Yala yala. Başka samolyotun neydi dostlar? Bu nasıl alınmadı? Bu nasıl alınmadı? Gidelim başka samolyotun neydi? Aa burada bir tane var. Kaç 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 kaç. Sen de kaç sen de kaç. Attan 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 kaç attan kaç attan kaç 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 attan kaç. Al al al. Oo bu yet mod atanabilir mi nem neler ne bilir. Bunu da mümin axı dostlar. Niye niye bəs bunlar necə minir? Aha buradan minirlər. Oo ye qəşəng. Samolyotumuz var dostlar. Aha buradan bir dala bir dala bir dala. Amma uçurmağı bilmirəm dostlar həqiqətən. Aha motor toplandı. Qeynlə basırıq. Neye basmalıyım? Aa, sürat yığmalıyım. Ela, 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 ela. Oy, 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 qəşəng. Buradan bir tane sürat yığaq. Sürat yığaq, daldala gedək, daldala gedək, daldala gedək. Bir tane rüsunu çəkək. Qəşəng sən sən, əlasan sən. Rüsunu çəkək və qaldıraq bunu dostlar. Qalq, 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 qalq. Qəşəng. Qalq, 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 qalxacaqsan, sən qalxacaqsan. Qalq, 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 qalq. Qalxarsan sən, qalq, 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 qalq. Qalxma dostlar bu. Oy, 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 qalxmışdım dostlar. Niyə nədir bu? Mən hara getdim bəs? Oo, qara samolyot. Qəşəngdir bu dostlar. Buna minəcəm. Oy, uçağıma minim dostlar. Uçağıma minim. Uçağıma minim bununla tutmalıyam. Tutmalıyam dəniz qırağına. Davay. İstirahətə gedirəm dostlar. Həyatda gedə bilməsəm də burada gedirəm. Davay, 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 əla, əla. Sürət yox, sürət yox, sürət yox. Qəşəy dostlar. Qalxarsan sən, sən qalxarsan. Dostlar, qaldırmaq çox çətindir, həqiqətən. Düşün məsələ, burdan dönmək lazımdır. Ada, sənin qənədi getdi dostlar, qənədi getdi. Buradan sürət yığa bilərəm. Davay, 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 davay. Sürət yox, sürət yox, sürət yox. Qalq, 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 qalq,
Qəşəngsən. Hey, fuck you, mama huevo. Ağıllı ol, hə. Gəllə dostlar. Ha, bəsdir, istəmirəm səni öldürəm. Ha, bəsdir. Çılman elədim, dostlar. Oy, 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 qəşəng hərəkətlər. Supersən sən. Burada vur. Oy, oy, supersən sən. O, oldu sən supersən. Ha, əla bak, oy, qəşəng. Bir dənə bu bak, oyamı dediysən. Oy, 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 öldü dostlar. İstəmirdim ölmək, amma özü gəldi, ilişdi bizə. Bizə gəldi, özü ilişdi. Aha, burada nə var? Buradan alaq, buradan çıxaq dostlar, buradan çıxaq, buradan çıxaq. Gidək samoyet minək. Bir dənəsini qaldırmalıyıq dostlar, olmaz belə. Bir yaramı samoyet heçimizə qaldıraq. Düş aşağı. Düş aşağı dedim sənə. Alaq. Tullan buradan. Biz getdik. Sür də. Super, qənədi ilə bir dənə o götündən vurursan qəşin. Sür, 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 sür. Sür, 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 getdi, qalxmalıdır bu. Bu dəfə qalxmalıdır dostlar. Bu dəfə bu qalxmalıdır. Bu dəfə qaldırmalı. Ay, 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 patladı dostlar. Olmadı axı. Bir dəfə belə qaldıra bilmədi. Bugünkü oyunumuz da burada bitdi dostlar. Amma GTA 5 oynamaq ilk oyunumdur GTA 5-də dostlar. Amma səhvlərimi görməzdən gəlin. Abunə olmağı unutmayın. Çünki bərbad vəziyyətdədir kanal. Abunə olun, dəstək olun dostlar, özünüzdə müğayət olun.